Salam aleykum. Adil kişi ilə artıq biz 4 aydır tanışıyıq. 4 aydır bizim qrupa qoşulub. Fərdi də qoşulmuşdu. Demək, Adil kişi də bağırsaqdan metastaz vermişdi qaraciyərə. Bax, müalicəsini də alıb, kimyoterapiya da alıb, sağlam həyat tərzində yaşayır. Deyərəm ki, insan çox güclü eləyir hər şeyi. Vallahi ki, nə deyirəm, onu dəqiq eləyir. Mən ona görə Adil kişi ilə qardaş kimi idi. Biz bax, bu dəqiqə biz indi yürüşdəyik. Dayandıq, indi söhbət eləyirik də. Yəni xəstəliyə qalib gəlib adam. Mən Adil kişi. Yəni xərçəng xəstələdiyi yerdə biz ona qalib gəlmişik. O boş şeydir. Sadəcə o eləmək lazımdır. Adil kişi nə deyə bilərsən? Yürüyüş eləyirsən? Evet, hər gün, hər gün. Qorxmaq lazım deyil. Yox. O bir dənə məsəl var, deyir ki, qorxan gözə çöp düşür. yəni. Bax budur məsələ. Qorxmayın. Yürüyüşümü də eləyirəm, bitkiləri də istifadə eləyirəm. Hər Bəs qidalar? qidaları da riayət eləyirəm, qarışdırmıram. Sağlam qidalanıram. Bax, bir şey deyim də. Bax, metastaz vermişdi bağırsağından qaraciyərə. İnsan sağalır. Qutar bitib, müalicəsi də hamısı bitib. Hər şey İndi bitib. arabir məsələn 3 ayda, 4 ayda, 5 ayda bir dəfə gedib yoxlanacaq. Bu lazımdır hər birimizə. Mənim özüm sol ağciyərimdən sağa metastaz vermişdi. Boğazıma, qaraciyərə qeyib çıxmışdı. Biz sağaldıq. Yəni metastaz verən sağaldı. Nə oldu? Mən hər zaman deyirəm ki, düzgün şəkildə müalicə alın. Bir dənə düzgün şəkildə onkoloji həkim tapın. Gedin kimyoterapiyanızı alın. Bir yandan da ki, mən dediyim immun sistemini qaldırın, bağırsaqları təmizləyin, isti soyuq su terapiyası eləyin. İndi Adil kişi də inşallah başlayacaq. Bir dənə o qalıb Adil kişi də, onu da alıb eləyəcək. Belə, yəni ki, xərçəng xəstəliyindən qorxmayın. Sağalmayan xəstəlik yoxdur. Vallahi ki, Qorxası yoxdur. bir şey də yoxdur. Yoxdur. Qorxsan batdın. Hə, qorxsan batdın. Qorxma. O bir dənə şey var, it insanı üstünə gəlir, insan qaçanda tutur onu. Amma sən dayanıb onun üstünə getsən, o qaçacaq. Xəstəlik də belədir, qorxmayın. İrəli. Çox sağ olun, minnətdarım.